Mərxəz saytının verdiyi məlumata əsasən yağan intensiv yağışlarla əlaqədar Respublikanın əksər çaylarında sululuq artıb, Böyük və Kiçik Qafqazın bəzi çaylarından isə qısa müddətli sel keçib. Milli Hidrometeorologiya Xidmətinin Hidrologiya Mərkəzinin direktoru Asif Verdiyevin verdiyi məlumata görə artan yağıntının miqdarı Kür çayının Qıraq kəsəmə məntəqəsində suyun səviyyəsinə 19, digər böyük çaylar hesab olunan Qanıqda 80, Qabırlı çayında isə 60 cm yüksəldi. Kiçik Qafqazın ərazisindən axan çaylarda suyun səviyyəsində 11-30, Böyük Qafqazın ərazisindən axan çaylarda 1-34, Lənkəran-Astara bölgəsinin ərazisindən axan çaylarda isə 3-6 cm artım müşahidə olunub. Balakən çay, Tala çay, Kürmük çay, Kiş çay, Dəmir aparan çay, Əyri çay və Göran çaydan isə qısa müddətli sel keçib.